Mən 708 aylık Ərbistan'da olduğum müddət ərzində ferma adlanan ve hərbi qulluqçuların saxlandığı inzibati binaya bir iki dəfə daxil olmuşam. Orada saxlanan hərbi qulluqçuları görmüşəm. Onlar inzibati binada gözləri və qolları bağlı vəziyyətə saxlanılırdı. Binadan giriş çıxışları qadağan edilmişdi. Onların başlarının üzərində maskalı hərbi qulluqçular dayanaraq nəzarət edirdilər. İnzibati binada çoxsaylı ad soyadlarını bilmədiyim hərbi qulluqçuların olmasını, orada onların saxlandıqlarını görmüşəm. Lakin onların düşmənlə əməkdaşlıq etmələrinə dair etiraf etmələri ilə bağlı izahatları tədqiqat və istintaq orqanının əməkdaşları alırdılar. Tədqiqat və istintaq orqanı kimdir? Xanlar Vəliyev, Şəbadi Mürənov, Elçin Əliyev. Saxlanılan şəxslərin ilkin baxış nəticəsində fiziki işkəncələr məruz qalmalar aşkar görünürdü. Bu səhnəni görüb səhhətimə pis təsir etdiyi üçün mən çalışdığım qədər həmin binaya getməməyə çalışmışam. Ey Azərbaycan xalqı, bu axırıncı cümləyə fikir verin. Deyir, bu səhnəni görüb səhhətimə pis təsir etdiyi üçün mən çalışdığım qədər həmin binaya getməməyə çalışmışam. Hər biriniz gözünüzü indi yumun. Təsəvvür edin ki, orada nələr var imiş ki, bu adam nələri görürmüş ki, onun səhhətinə pis təsir edirmiş. Ona görə mən sizə dedim ki, bəzən o işkəncə verməyə məcbur edilən adamlar var ha. Onları da mən şəxsən zərər çəkmiş kimi qəbul edirəm. Onlar da müəyyən hallarda zərər çəkmişdi. İnsan bu vəhşiliyi etməyə məcbur edilirsə özü də istəmədən. Təbii ki, sənə maşı burada qatı cinayətkar, alçaq, yaramazcasına o həvəslə bu şeylər eləyibdi. Amma orada dostlar biləsiniz 18 yaşlı əsgərləri məcbur ediblər ki, zorlasınlar zabitləri. Rəsmən soyundub deyib zorlamanızdan. Zorlamasa sən bu gözə salacaq. Camaatın gözü qabağında zorlatdırıblar əsgərə və video çəkib Mehriban Əliyevə. Və bu yerdə mən sizə mütləq dünən aldığım məlumatı çatdırmalıyam dostlar. Çünki o məlumatı mən Tərtər 1767 qrupuna da bölüşdüm, soruşdum. Bu gün xidmətdə olan bir zabit qardaşımız səsi ilə mənə atıb, telefon nömrəsi bəllidir. Dedik ki, müəllim, mənim hələlik adımı deməyin, səsimi verməyin, məlumatı verin. Əgər nə vaxtsa təsdiqlənməzsə, mən ifşa eləyərsə problem deyil, mən sizin qaydada da bilirəm. Bugünə qədər əslən vətənilər bizə məlum olmayan əlavə deməli 3 işgəncə növündən bizə məlumat verdi. Hamız da mən üzr istəyirəm, bunu deməliyəm. Bunu deməliyəm, çünki valideynlər ən azı övladlarının o vaxtı xidmətdə olan övladlarından bir bilsinlər ki, onlar niyə Rusiya qaçırlar, niyə Azərbaycandan qaçırlar, niyə evlənmirlər, nədir bunları hamı bilməlidir. Deməli, xidmətdə olan zabit qardaşımız deyir ki, bu gün də xidmətdə olan bir gizir, ona danışır ki, həmin işgəncə vaxtında mühafizədə olub, mühafizədə. Və gözü ilə görübdür ki, cavan əsgərləri çavuşlara yığırmışlar lüt cərgəyinə. Çox-çox hamıda üzr istəyirəm, onların cinsiyyət orqanlarının başını zajqalkanı yandırıb mələdirmişlər. Rəsmən deyib bir-bir yaxınlaşırdılar. Zajqalkanın yandırırdılar olan cinsiyyət orqanlarını. O ağrıdan deyir uşaqlar elə günə düşürdülər ki, mən deyir özüm pis eləyirdim. Bu Ramin Ələsgərov bu cümləsi deyəndə o yadıma düşdü. Çavuş bugünkü xidmət eləyir zabitə deyir ki, mən o şeylərin səsindən narahat oldum, ürəyim xarab olurdu mənim. Və bizim əsgərlərin bir çoxunun dostlar cinsiyyət orqanını yandırıblar. İkinci, deməli, orada belə bir hadisə olub. Sənan Maşiyev gətirir bir 18 yaşlı cavan uşaq əsgəri. Yəni, mən bu zəla deyirəm, valideynlər, baxın, övladlarınızı izləyin. Mütləq soyundurun, baxın onlara. Yazıq uşaqlar. Deməli, deyə gətirdi, qoydu bir zabitin üzrünə ki, sən deməlisən ki, bu mənə aparıb satı verməyini. Deyə, o dedi ki, yaxşı, belə bir şey olmuyor. Deyir, o 18 yaşlı uşağı yıxdı yerə lüt. Ütünü deyə qoydu onun belinə, sosudan ütünü belə Bərkitdon belinə və taxta toka. Deyir, ütü qızdıqca uşaqdan mələrti başladı. Çığır bağı yalvardı.
Çünkü olmuyor böyle şey, olmuyor. Deyir şey, deyir, sana maşin dedi ki, deyəsən. Deyir, birazdan uşaq çığırdı, çığırdı, səs kəsildi. Görünür, ağır şoku deyilə, nə deyirlər? Şok bayılıbdır. Zabit deyir, gizir mənə deyir ki, sonra deyir, kəsdi bıçağıdan şey, skoçu. Şey belə qaldı, bütün belə qaldıranda uşağın belinin bütün əti, ütünlə bərabər qalxdı göyə deyir, mənim ürəyim bulandı, özümü saxlaya bilmədim. Deyir, çöməldim yerə, qustum üzü istimamınızda. O uşaq deyib bilmədim, sonra öldü qaldı, xəbərimiz olmadı. Üçüncü bir, deməli, işkəncə növ olub orada. Deməli, gedir, gətlə deyib birini, çarmıxa çəkdilər, yerdə deyib çarmıxa çəkdilər, ayaqlarını, əllərini belə açdılar, gətirilər deyib, xüsusən dəmir nəyəcə belə-belə su qoşdu, yerə vıxladılar, adam əlləri bir açıq qaldı, ayaqları uzana qaldı, dörd elə, belə paça açıbat elədilər. Gətdilər, kömrü qızı qıpqırmızı peşdə deyə qız atdılar. Qıpqırmızı kömrü gətdilər qoyulam oğuzun içinə, dizinə, ayaqlarına, göbəyinə, cinsiyyət orqanın üstünə. O deyil, o, mən uşaq danışıb zabitə ki, mən o şeyi görəndə az qalı xuşum gedə, o da deyil, təhmin yox. Əskərlər hamısı özüm hiss edir ki, nə baş verir burada, niyə belə eləyirlər bunlar? Mən istəyirəm Azərbaycan xalqı bilsin. Bu şeyləri gizlətmək olmaz. O zabit mənə bir şey dedi. Dedi, Qurban müəllim, mən dedi, bu çavuşu burada dindirmişəm. O elə şeylə danışır ki, mən baxdım ki, sizin deyir, efirə çıxan zərər çəkmişlər, onlara verilən zülümün 2-3%-ini danışırlar. Əksəriyyətini danışmaqdan çəkinirlər. Ya qorxurlar, ya utanırlar, ya da o şeyləri yadlarına salmasınlar deyə danışmaqlar, əziyyət çəkinlər. Mən buradan Qasım Məhmədova müraciət edirəm. Ad-bad siyahı ilə bu adamlar isə bu şeylər deməyəcəklər. Soyunub özlərini isə göstərməyəcəklər. Sizdə siyahlar var. O soruq-sualı kimlə cəlb edirib? Bütün əskər və zabitlərimizin bədəninə baxış getirilməlidir. Və mən buradan zərər çəkmişlərə müraciət edirəm. Qardaşlar, bura utanmaq yeri deyil. Da utanmalı bir şey də yoxdur. Sizdən xahiş edirəm. Müraciət edin Qasım Məmmədova. Başınıza gələnləri danışın. Efirlərə ehtiyac yoxdur. Amma gedin, ifadə verin. Gedin, maniyədən keçin. Bu yaramaz alça adamları, bu cinayətkərləri gizlətmək olmaz. Onlar bir-bir tapılıb hamısı cəzalandırılmalıdır. Onlar ömürlük həbs olunmalıdırlar. Onların insan cəmiyyətində yaşamaq haqları yoxdur. Onlar vəhşiləşmiş. İnsanı duyğulardan məhrum. Quran-ı Kərimdə deyildiyi kimi, gözləri olub görməyən, ağırları olub dərk etməyən heyvana bənzər məxluqlardır. Onlar bu cəmiyyətdən təcrid olunmalıdır. Sizlərin ifadəsi olmadan, sizlərin şahidi olmadan bu şeyləri eləmək mümkün olmayacaq. Lütfən, lütfən və yenə də lütfən sizdən xahiş edirəm mən. Qasım Məmmədova müraciət edin. Valideynlər, övladlarınızla danışın. Onlara psixoloji dəstək verin. Onlar tək qoymayın bu döyüşdə. Uşaqlarınızın evlənməməsinin səbəbləri onların cinsiyyət orqanları ilə bağlı Azərbaycan ordusunun indiki rəhbərliyinin törətdiyi cinayətlərdir. İstəyirəm, hamı bilsin. Allah lənət eləsin bu yaramaz alçaqlara.